40 nəfər döyüşə girmişdi, Şuşaya gedib 11 nəfər çıxmışdı. 12-13 nəfərlə nağar edir. Gizirin ayağı, burada güllə var, gizir 65 kiloluq SPG-ni dartır. Dedim, o getmir, mənim getməyəm, ayıb olur. 2 nəfər erməni gördük ki, mülki cəmatın evini soyur. Gözlədə bir erməni vırdılar maşının içində. O birisi qaçdı girdi evə. Yəni, birisi qaça biləcək də. Bizimkilər qumbara atanla vırdılar evi. Evin böyründə taya var idi. Taydan ot keçdi evə, ev yanmağa başladı. Bu evin içində diri-diri yandı. Dəmirov siyahım var idi, bayaq dediyim. Belə adı soyadı kimi, dəmir kimi. Qumbara atanı götürdü. Yolun sağına keçib evin içində vurmaq istəyəndə evin içində idilər o iki nəfər. Pekaşnikdən üzbəyə çıxdı, Pekaşnik bunu vurdu. Amma nə qədər dəyişsə də buna yıxılmadı adam. Yəni mən kinoda görmüşdüm ki, adama güllə dəyən nə qədər talbada yıxılmıyor. Və ayaq üstə qaldı. Axırıncının dəyəndə dizin qoydu yerə, başın qoydu. Qaldırdı əsgərlərinə baxdı öz əsgərlərinə, gizirdi öz. Əsgərlərinə bir-bir baxdı, başın qoydu, keçindi onu. Onun o bir əsgəri gəldi, həmin qumbara atanı götürdü, həmin evi vurdu. Bizim dəstəyə ölümsüzlər adı verilmişdi. Tağımada tağım komandiri ölümsüzlər dəstəsinin amansızlar tağım adını vermişdi. Dəstənin şəhidləri Xudiyev Tural, Behbudov Nofəl, Xammədov Əmral, Qarayev Amal, Şahbazov Elnur, Rüzayev Ülfət, Hüseynli Zahir, Dəmirov Siyahim, Mehbaliyev Vasif, Manafov Şahmar, Məmmədov Ayxan, Rükəbzadə İbrahim, Qasımov Bayram, Cavadov Ələsgər, Seyfullayev Araz, Alişanlı Amal, Əhmədov Tural, Salahov Elvin, Nuzaliyev Elməhdin, İsayev Alik, hamısı canavar kimi uşaqlarımız idi, Məmmədov Elvin, Atakişev Rüstəm, Gözə Snayper Rüstəmiz idi, Dəstən Snayper Mangasın idi. Hüseynov, Rafiz, Şəxəliyev, Ənvər, Vəliyev, Sadi. Hamısı bizim güclü istehkamçılarımız idi ki, biz keçid eləyəndə onlar gəlib açırdı.